Rusya'nın Ukrayna'ya hərbi müdaxilə etməsi əslində o qədər də gözlənilməz hadisə deyil. Çünki bu hadisənin əvvəl-axır baş verəcəyi son dövrlərdə hətta müxtəlif tarixlər göstərilməklə proqnozlaşdırılırdı. Və Rusiya Ukrayna'ya qarşı bu yol verilməz addımı atdı. Əlbəttə ki, bu addıma görə Rusiya beynəlxalq normaları qarşısında məsuliyyət daşıyır. Kremlin Ukrayna'ya savaş açması, bu ülkenin arazi bütövlüyünün pozulması ve sərhədlərinin toxunulmazlığına qəsd karakteri daşıyır. Ve bu sebepten de BMT başta olmalı beynəlxalq qurumlar, eləcə de dünya dövlətlərinin Kremlə karşı sert reaksiya verməsi vacib. İndi növbə son aylarda Ukraynanın müdafiə edəcəklərini bəyan etmiş dövlətlərindir. Həmin dövlətlər Ukraynanı bu savaş bataqlığından çıxarıb xilas etməyə borcludurlar. Əks halda Rusiya Ukraynaya hücum edərsə, ona qarşı ən sərt sanksiyalar tətbiq olunacaq vədlərinin elə bir ciddi əhəmiyyəti qalmayacaq. Onu da qeyd etmək lazımdır ki, Ukraynanın indi düşdüyü vəziyyətə görə rəsmi Kiyevə müxtəlif vədlər güləş-güləş verən dövlətlər ümumilikdə isə Amerika və Qərbdə məsuliyyət daşıyır. Hər halda məhz Amerika və Qərb Ukrayna böhranı yaratmış oldu və indiki savaşın baş verməsini aylar öncədən az qala senariləşdirirdi və indi məhz vədlərin yerinə yetirməsinin zamanıdır. Amerika və NATO Rusiyanı küncə sığışdıra biləcəklərinə ümid bəsləyirdi. Buna nail olmaq üçün isə Ukraynanın NATO-ya üzvü qəbul edib, bu dövlətin ərazisində hərbi bazalar uzaq mənzilli raket sistemləri yerləşdirmək niyyətlərini gündəmə gətirirdilər. Kreml isə bu niyyətlərin reallaşdırılmasına cəhd ediləcəyi təqdirdə Rusiyanın Ukraynaya qoşun yeridəcəyini gizlətmədi. Amerika və Qərb Kremlin öz təhdidlərində tamamilə ciddi olduğunu bildiyi halda Ukraynanın savaş təhlükəsindən yayındıracaq addımların atılmasına heç rəğbət göstərmədi. Əksinə bütün davranışları ilə Rusiyanın savaş qərarı verməsinə bəhanələr yaratdılar və nəticədə indi dünyanın ən gözəl ölkələrindən biri olan Ukrayna Rusiya hərb maşınının tapdağına çevrilib. Ancaq nə qədər qəribə də olsa Amerika və Qərb Ukraynaya hələ də real dəstək verməyə tələsmir. Əksinə hazırda NATO və bəzi nəhəng dövlətlər Şərqi Avropa regionunda hərbi qüvvələr cəmləşdirməyə başlayıblar. Bu isə o deməkdir ki, Amerika və Qərbin Ukraynanı real şəkildə müdafiə etmək niyyəti yoxdur. Əksinə indi Qərbdə Ukraynanı deyil, yalnız Avropanı ehtimal olunan Rusiya hücumundan qorumağın yolları üzərində baş sındırırlar. Amerika Prezidenti Joe Bidenin savaş öncəsi açıqlaması isə müəyyən mənada Ukraynanı elə əvvəlcədən Rusiyaya təslim etmək məzmunu daşıyırdı. Çünki o bildirmişdi ki, Amerika Rusiya ilə savaşmaq niyyətində deyil. Biz indi Baltikyanı ölkələri müdafiə etmək üçün Avropada möhkəmlənmək barədə düşünürük. Belə anlaşılır ki, Prezident Joe Biden Ukraynadan çoxdan əlini bəlkə də heç əvvəldən də Ukraynanın işğalına qarşı hansısa sərt addım atmaq niyyəti olmayıb. İndi isə Ağ Ev sahibi Baltikyanı ölkələrin qorunması naminə Ukraynanın qurban verilməsinə hazır olduğunu sezdirir. Təbii ki, Amerika Prezidenti Joe Bidenin bu açıqlaması əslində Rusiyaya Ukraynanı heç nədən çəkinmədən işğal etmək üçün hərbi siyasi dəvətnamənin göndərilməsi anlamını daşıyırdı. Ona görə də hazırda Prezident Joe Biden hətta Amerikada da ciddi ittihamlarla üzləşməkdədir. Amerika Birləşmiş Ştatlarının keçmiş Prezidenti Donald Trump Kreml sahibi Vladimir Putin, Joe Biden ilə istədiyi kimi oynadığını bildirib. Keçmiş dövlət katibi Mike Pompeo isə Prezident Joe Bidenin Ukrayna ətrafında baş verən hadisələrin əsas günahkarı olduğunu vurğulayır. Rəsmi Kiyevdə Ukraynanın savaş bataqlığına salan əsas günahkarın Prezident Putin ilə yanaşı həm də Ağ Ev sahibi Joe Bidenin olduğunu artıq anlayır. Ona görə də Ukrayna Prezidenti Vladimir Zelenski savaşın başlamasından bir neçə saat öncə əvvəlcə Ağ Ev sahibinə zəng edib. Ancaq onunla danışıqlardan sonra Amerika və Qərbin Ukraynaya hərbi dəstək verməyəcəyinə tamamilə əmin olub. Çünki Ağ Ev sahibi Joe Bidenin vəd verdiyi dəstək Ukrayna Prezidentinin ölkəsindən evakuasiya olunmasından uzağa getməyib. Nəticədə çarəsiz qalan Prezident
Prezident Zelenski ile Ukrayna'nın işgal etmeye hazırlaşan Rusya'nın devlet başçısı Putin'e yüz tutmaya mecbur olup, savaş tehlikesini yayındırmak için birbaşa Kremlin sahibinin özüyle dil tapmaya ümit besleyen Zelenski'nin cehdleri boşa çıkıp, çünkü hemen saatlerde artık Ukrayna'ya savaş kararı vermiş olan Kremlin sahibi Putin, defalarca zeng gelse de Prezident Zelenski ile danışmıyor. Bütün bunlardan belə nəticə çıxır ki, heç bir dövlət Amerikanın dəstəyinə güvənib xarici siyasət kursu müəyyən etməməlidir. Çünki Amerikanın dırnaqarası dəstəyi hər halda Ukrayna Prezidenti Zelenskini məhz düşmən Rusiyanın liderinə minnətçi düşmək məcburiyyətində buraxır və bundan digər ölkələr də ciddi nəticələr çıxarmalıdırlar. Hazırda Baltikyanı ölkələrin bu barədə daha dərindən götür-qoy etməsinə də ciddi ehtiyac var. Hər halda qoca Co hazırda Amerikanın Baltikyanı ölkələrin müdafiəsi üçün əlindən gələn hər şeyi etdiyini vurğulayır. Halbuki bu Baltikyanı ölkələr içində savaş təhlükəsinin uzaq olmadığından xəbər verir. Yəni, Ukraynada Rusiya ilə hərbi münaqişəyə girməyəcəyini bəyan edən Amerika prezidentinin Baltikyanı ölkələrində təhlükəsinin qaybısına qalması əslində həmin dövlətlərin birbaşa hədəfə çıxarılması qədər təhlükəli davranışdır. Çünki əgər Rusiya hücum edərsə, Amerikanın Baltikyanı dövlətləri Ukraynadan daha yaxşı müdafiə edəcəyinə inanmaq çox çətindir. Bu baxımdan Ukrayna savaşına görə Rusiyanı qınamaqla hələlik kifayətlənən qoca Co dərhal da Kremlin gələcək hədəfinə məhz Baltikyanı ölkələri çıxarmış olur.